Fövqəladə Hallar Naziri Kamaləddin Heydərovun səhhətində problem yaranıb. Unikal Orqon verdiyi xəbərə görə Kamaləddin Heydərov yüksək şəkərdən əziyyət çəkir. Onun ölkə xaricində müalicə olunduğu bildirilir. Buna görə Kamaləddin Heydərovun Bakının işğaldan azad edilməsinin 100 illiyinə həsr olunan paradda iştirak etmədiyi də bəlli olub. Bundan əlavə, Nazir 14 sentyabr 2018-ci il tarixində Fövqəladə Hallar Nazirliyinin Akademiyasında ilkin hərbi hazırlığa başa vurmuş kursantların təntənəli andiçmə mərasimində də görünməyib. Mərasimdə Nazirin əvəzinə Fövqəladə Hallar Nazirinin müavinləri, tip xidməti generalı Leytinant Faiq Tağzadə və general Leytinant Etibar Mirzəyev iştirak edib.